koca nəneyim. İtlə məşhuram burada. Keçin, zahmet olmadı. Bir anda bu sözümü deyim, estağfurullah. Bir anda yığışmanın məqsədi odur ki, bu dəqiqə hal-hazırda polis bölmələrdə olan qeydiyyatda olan şəxslər hamısını qeydiyyatdan çıxardılar. Hansı ki biz torpaq pulunu ala bilməyə bilmir. Hökumət bizdən bu torpağı alıb. Bizə pulunu vermir ki, biz də gedək qeydiyyatlara düşük. İndi ki hal-hazırda haq sözümü deməkdən ötəri keçin, keçin zəhmət almasa. Bugün Sovetski sakinləri Nazirlər Kabineti qarşısına yığışaraq yenidən etirazlarını bildiriblər. Vətəndaşlar onlardan alınan ev və torpaqlarının ödənişinin tam edilmədiyini, kirayədə yaşadıqlarını və əvvəllər yaşadıqları bölgədəki qeydiyyatdan da çıxarıldıqlarını bildirirlər. Təfərrüatlar video reportajda. Qəbul budur ki, niyə qəbul elədilər? Qiyabı da olsa qəbul elədilər. Sualımızın cavabını verdilər. Göndərdiyimiz məktubları, ərizələrə cavab verdilər ki, biz göndərmişik, yönləndirmişik maliyyə ilə icraya. Onlar sizə cavab verəcək. İndi biz də onların cavabını gözləyirik. Yəni artıq bizim bura yığışmayacaq. Bir dənə mən çürəm aşağı, qalxıram yuxarı çıxaram. Onda xahiş edirəm, xahiş edirəm. Onunla bağlı bir şey yaratdıq sizə. Bəli, biz məktub verdik. Bəli, bəli. Bir də mən burada xəbər gətirdim. Polis bölmələrdə olan qeydiyyatda olan şəxslər hamısını qeydiyyatdan çıxardılar. Hansı ki biz torpaq pulunu ala bilməyə bilmir. Hökumət bizdən bu torpağı alıb. Bizə pulunu vermir ki biz də gedək qeydiyyatlara düşük. Sabahlar başımıza bir iş gəlsə, bizi axtarıb tapanda harada tapacaqlar? Əgər qeydiyyat yoxdur etmir yanda. Bir şey olmaz axı. Biz yaşamaq istəyirik. Biz öz vətənimizdə, öz torpağımızda adam kimi sürünmək yox, yaşamaq istəyirik. İndi ki, hal-hazırda haq sözümü deməkdən ötəri keçin, keçin zəhmət almasa, basın bayrı, belə çıxır da. Belə şey olar, estağfurullah. Mən gəlmişim sözümü deməkdə, quşlar işidir, ağaclar işidir, hər halda kimsə işidir. Belə olmaz, hamı yaşamaq istəyir, hamı dolanmaq istəyir, hamının evində nəvəsi var, nəticəsi var, balası var. Bu nədir? Siz hal-hazırda harada yaşayırsınız indi? Küçədə. Küçədə? Hə, istədiyim küçədə. Harada, hansı bloqda? Hansı bloqda istəyirsən qalıram burada? Pul vermişdi də, 45 min pul vermişdi mənə. 45 min mən Bakıdaydım. 36 min qalıb. 4 il adam kvartirant qalar. Qalar, 4 il şəhərdə qalır. Prezidentin də sözünə qulaq asan yoxdur. Öz başınalıqdır. Kim nə istəyir onu eləyir? Polis əməkdaşları vətəndaşları ərazidən uzaqlaşdırmağa çalışıb. Ən azı dediyimdən sonra Dövlət harada bizə kömək eləsəydi elə evə, evlə eləyərdi elə təmin. Dövlət pul ayırı bəyə xanım, sadəcə bəzi məmurlar bizim pullarımızı mənimsəyib. Bu qədər Sovetski sakinlərinin haqqını mənimsəyiblər. Yəni layiqincə verməyiblər. Biz əslində qalanda biz yasamalıdan çıxmamalıydıq. Biz bu ərazilərdə almalıydıq. Bütün bu cəmaat bir nəfər deyə bilməz ki, kimsə yasamalıda ev alıb. Hamı köçüb çıxıb gedib. Aralaşıb da boşub, şəhəri boşaldıblar. Deportasiya ediblər də, Sovetski sakinlərini Bakıdan, Bakının mərkəzindən deportasiya ediblər, əməlli başlı. Oturmuşduq da, evimiz idi də, bizə lazım deyil. Əməlli başlı pulumuzu verseydilər, biz də gedib bir şərait qurardıq. Bizim nə işimiz var küçələrdə? Hamı burada, hamı öz evinin xanımıdır. Niyə görə kim çıxmalı yox küçələrə? Və belə televiziyədə biabur edirlər bunlar. 3 ildir, xanım, 3 ildir gəlirik, gedirik biz. 3 ildir bu yollardayıq.
Sovetski sakinlerin adından dövrəsin cibinə girdiler. Bizim de isteğimiz odur ki, bizim pulumuzu təmin eləsinler, bizi şəraitimizi qura bilək özümüz üçün. Bu qədər. Yoxsa ömür boyu gəlib gedəcəyik də vallaha. Evsiz necə qalmaq olar? Necə qalmaq olar? Yəni bu iş bizim işimizə baxılmır. Baxılmasa bir struktur ora göndərir, o bir struktur bura göndərir. Bu neçə dəfə gəlmişik maliyyə Nazirlər Kabinetinin qabağına. Göndərirlər bizi maliyyə. Maliyyədə də bilirsiniz necə? Buradakı kimi polislər deyil. Döyürlər, vururlar, nə bilim təhqir eləyirlər. Başqa yerlərə göndərirlər. İcra ümumiyyətlə deyir ki, mənlik deyir, gedir Nazirlər Kabineti. Da haralara əl atmamış. Axırıncı dəfə Mehriban xanımın qəbulunda olmuş. Göndərilib bura, indi görək burada nə cavab verir. Polis də görürsünüz də, öz işindədir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.